Çünkü ben kulağı kesmiştim. Kulağı kesip cibime koymuştum. Öldürdüm ermenin kulağını kestim, attım cibime. Gece saat 3-4 idi. O kulağı elime attım ki cibimde neyse götürüm. Kulağı çıktı. Ve biraz ne dedim ya? Üçüdüm ne oldu? Attım o yere. Dedim bir şey oldu. Yani ne indirem ki o kulağı cibime. Ona göre o bayda istemem danışım ki yani biraz... Elnur Əliyev 2. Qarabağ müharibəsində iştirak etmiş qazidir. O, kanalımıza döyüş yolunun maraqlı və çətin anlarından söz açıb. Deyir ki, özünün və döyüşçü yoldaşlarının hər birində ruh yüksəkliyi və təsvir olunmaz bir qisas hissi var imiş. Döyüş zamanı yaxınlığında olan partlayış nəticəsində qəlpə yaraları və kəllə beyin travması alıb. Bir qulağı eşitmir və hələ də bəzən hər gün, bəzən isə bir neçə gün aralıqla qulağından çirk ifraz olunur. Vəziyyəti ilə bağlı Yaşat Fonduna, Dost Xidmətinə və Xəzər Rayon İcra Hakimiyyətinə müraciət etsə də, əsaslı bir cavab ala bilməyib. İstədiyi tək şey isə tezliklə sağlamlığına qovuşub, öz dili ilə desək, halal pulunu qazanmaqdır. 1994-cü il, aprelin 25-ə anadan olmuşam. İlk hərbi hərbiyə getdiyim vaxt 2012-ci il. Aprel ayı olub. Tərtərdə hərbi hissədə olmuşam. Ən sadə hərbi hissədə olmuşam Tərtərdə. Tərtərdə döyüşdə olan vaxtı post əsgəri olmuşam və getdim kurslara yazıldım. Snayper kurslarını, kəşfiyyatçı snayper kurslarını oxudum. Və 2013-də hərbi hissəni bitirdim. Əsgərdən qayıtmışam, xidmətdən qayıtmışam. 2020-ci ilin sentyabrın 28-də səfərbərlikdən zəng gəldi ki, bəs döyüşlər başlayıb, döyüşlərə gəlməlisiniz. 2020-ci ilin sentyabrın 29-da döyüşlərə qatıldım. Birinci döyüşə qatıldığım Füzulidə başlamışam, döyüşlərdə olmuşam. Ondan sonra Cəbrayıl, Xocavənd və Hadrutda olmuşam. Hadrutda da yaralanmışam. Partlayış travması almışam. Partlayış travması nəticəsində qəlpə yaralanmışam. Sol qolumda qəlpələr var idi, onları çıxardıblar. Hamısında ruh yüksəliyi var idi ki, torpaq üçün, vətən üçün döyüşə getmişik və qorxu zad heç bir şey yox idi. Yəni düşmən qorxmalıdır ki, biz torpağımızı almağa gəlmişik. Bizdən qorxu bir deyilən bir şey yox idi. Və döyüş haqqında o qalmışdı ki, biz elə bir sentyabrın 30-u, 29-u axşamdan bizi mindirdilər ki, maşınlara ki, döyüşə gedirsiniz. Onda hamısı üzü gülərlə ki, bəs döyüşə qatılırıq. Yolda insanlar bizi döyüşə gedən vaxtı əl eləyirdilər, nə bilim, daha da ruh yüksəkliyi verdilər ki, döyüşə gedirsiniz də, yəni sağ salamat gedin, qayıdın. Yəni, çox sevinirdi ki, yəni öz torpaqlarımıza axır ki, qərar verildi, öz torpaqlarımızı düşməndən azad etməyə gedirik. Yəni, heç bir qorxu hissi, heç bir şey yox idi. Döyüş olan vaxtı da əlbəttə ki, insan biraz qəmlənirdi ki, öz döyüş yoldaşlarımı itirirdi, şəhid olan var, şəhidlər Allah rəhmət eləsin. Öz komandirim də, yəni öz yanımda vuruldu elə. Bir dənə onda adam biraz qəmgin olur, amma bu daha da bizi qorxmağa yox, daha da bizi ürək verir ki, düşməndən qisasımızı alaq. Mənim komandirim Teymur Abbasov olub, Tur Abbasovun qardaşı olub. Mənim komandirim o olub, tağım komandirim idi. Bizlə həmişə, döyüşdə olan vaxtı həmişə o bizə deyirdi ki, yəni düşməndən qorxmaq lazım deyil, əksinə düşmənin üzərinə yürümək lazımdır ki, düşməndən qisasımızı alaq. Ayın 14-ü döyüş gedən vaxtı, partlayış, 20 nəfər idi biz, partlayış oldu onda. 20 nəfərdən 11-imiz şəhid olduq, 9 nəfər yaralı idi, yaralanan biri də mənəm, dirsəkdən qolum yaralanıb. Birinci, Əhməd bəyliyə gətirdilər məni döyüş yaralandan sonra. Əhməd bəyli də qospitala gətirdilər. Ondan sonra da Papanin qospitalına gətiriblər. Bakıda bir çox neçə xəstəxanada müalicə almışam. Hal-hazır da müalicələrimi davam edirəm. Semaşqada. Diagnozum odur ki, dirsəyimdə qəlpələr qalıb. Kəllə beyin travması almışam. Qulağımda partlayış nəticəsində bir qulağım eşidilmir. Sitə bağışlayan çirk irin axır. Həkimlər də resept yazırlar, dərman yazırlar. O da 90 neçə manat, 100 manatı yaxın iynə dərmandır. Onları almağa imkanım yoxdur. Məsələn, dirsəkdən qolum yaralanıb, qəlpə də qalıb. Qolum da açılmır dirsəkdən. Qolum açılmadığına görə də ki, heç yerdə işləmirəm. İşlədə bilmirəm. Nə bilim, mənə mani olur da qolumun açılmamağı. Mən istəyərdim ki, şikayətim o idi ki, mən veteranlıq alım heç olmasa, qrup alım heç olmasa, ən azından öz pensiyamdan özümə iynə dərman alardım. Yaralanan vaxtı
Partlayışda yaralanandan sonra hər tərəf tüstü duman, heç göz-gözü görmürdü. Yanımda qaldığı odur ki, dirsəyim sallanmışdı mənim. Dirsəkdən də bu tərəfdən də sol əldən də qan axırdı. Mən ağrını hələ ki insan tez vaxt hiss eləmirdi. Yəni, ancaq döyüş yoldaşlarımı yanımda şəhid olduğunu, yaralandığını görüb pis olurdum, ağlayırdım ki, döyüş yoldaşım, qardaş deyim uşaqlar şəhid oldu. Bir dənə onda pis olurdum. Yəni, yaralananda saat axşam ayın, oktyabrın 14-ü olardı. Axşam saat 5-6 arası yaralandım. 5-6 arası yaralanan sonra bizə heç kim köməklik eləyə bilmirdi. Çünki başımızın üstündə dron var idi. Dron gözləyirdi ki, kimsə bizə kömək gəlsin, onları da vırsın. Və axşam idi deyənə dronu vura bilmirdilər. Dronu gecə vırdılar və bizə gecə dəstək gəlmirdi deyənə 14 saat yoxsa 13 saat orada yaralı qalmışıq. Özümüz özümüzə, əsgər yoldaşlarımız, biraz yaxşı olan əsgər yoldaşlarımız, yaralı az olan əsgər yoldaşlarımız kömək elədi, qan axmağını dayandırdı. 13 saat qan axmadan bəlkə də ölədə bilərdi. Amma ki, Əhməd bəyliyə gətirdi. Hə, bizi Ural gəldi bizim dalımızsa, yəni skoru gələ bilmirdi həmin yerə. Bizi 13 saatdan sonra Ural gətirdi. Uralda 9 nəfər yaralını hamısı bir Urala mindirdilər bizi. Təbii ki, orada qolu itirmiş də var idi, ayağını itirmiş də insanlar da, uşaqlarımız da var idi. Həm də özümün də ağrısı, insan daha da pis olurdu. Birinci Əhməd bəyliyə gətirdilər qospitala. Dirsəyim sallamış deyəndə, biraz dirsəyimi yığdılar orada. Sonra oradan da həmin gün axşamı narkozla əməliyyat elədilər məni. Ondan sonra Papanik hospitalına gətirdilər. Papanik hospitalına gətirənə kimi, mənim ucə qanım çoxsunu itirmişdim deyənə, Papanik hospitalına gətirən kimi mənə ancaq qan vırırlar ki, bəs qan axımadan ölə bilərəm. Ancaq bab elə, yəni Papanik hospitalında da iki dəfə əməliyyat olmuşam. Əməliyyatın birində komaya düşmüşəm. Çünki narkozdan ayılmırdım. 3-4 saat, yəni çox yox, 3-4 saat komada qalmışam və aylanda həkimlər çağırdılar ki, bəs sağ-salamat ayıldım da narkozdan. Çünki məndə qol dirsəyi sallanırdı, yəni biraz hərəkət eləyirdim qolumda, biraz sallanırdı. O da olmaz, yəni tərpənmək olmaz. İndi biraz düzəlib, amma tam düzəlməyib. Qolum tam açılmır hələ. İlk ermənin Füzulidə gördüyü yüksəklik var idi. Yoxsa Xocavənin yüksəkliyi deyəsən daha doğrusu. Hə, Xocavənin yüksəkliyində gördüyü ilk erməni. Onda atışdıq erməninə və erməni ilk ermənini görəndə, ilk ermənini vuranda insan elə sevinir ki, yəni deyirsən ki, ən azından bir dəfə də olsa ermənin canını aldım. Yəni insan orada sevinir ki, hə, ən azından erməni öldürdüm. Və erməni meyitlərini çox görürdük döyüş vaxtı. Əsas bizim qabaqda speçnazlarımız var idi ki, onlar ən çox döyüşlərdə görürdülər və biz onların ən çox onların öldürdüyü erməniləri görürdük. Əksindən nə qoxmaq, nə bir şey. Əksindən insan sevinir ki, erməni görürəm, meydini görürəm də. Və ilk erməni öldürəndə özüm də sevindim ki, ermənini canı almışam. Gecə də döyüşürdük, gündüz də döyüşürdük. Yəni, arada məsafələr oldu ki, istirahat olurdu. Yəni, çox vaxt döyüşürdük. Və hər atışma olanda, hər atışma səsi gələndə, hər şey olanda insan daha da həyəcanlanır, daha da döyüşmək istəyirdi ki, qorxu hissi yox, əksinə sevinc hissi olurdu ki, mən gedim, daha da irəli gedim, daha da düşmənin üzərinə gedim. Ya, bu təkcə məndə yox, bütün döyüş yoldaşlarımda, Allah rəhmət eləsin, Teymur Abbaslıda da elə idi. Yəni, döyüş vaxtı o bizə ürək-dirək verdi ki, Nur, irəli getmək lazımdır. Bütün əsgərlaşlarıma dedi ki, irəli getmək lazımdır ki, biz düşməndən qısasımızı alaq. Erməni, ilk ermənini görəndə, yəni, siz necə oldun? Yəni, elə bir ki, bu anı illərlə bu anı gözləyirdim deyənə. Yəni, normalda erməniyə bir güllə də vırsan, yəni, ümumiyyətlə bir insana bir güllə vırsansa ölür də. Mən erməniyə bir güllə yox. Bəlkə bir darağı boşaltmışdım ermənin üstündə, çünki o qədər intiqam hissim var idi ki, ermənidən qisasımı alım. Hətta mən ermənin meyitlərini də güllələyirdim. Ermənin meyidini də belə yazdım ya, yaralı olan bir meyid görürdü, biri görsən, yaralı daha doğrusu ölməyib də, yəni daha doğrusu. Biz onu güllələyirdik ki, yəni yazımız gəlmirdi. Yəni ilk ermənin də görəndə, ermənin onsuz da üzü belə çox pisdir də, yəni alçaqlan üzünə baxanda da bilinir ki, bunlar necə insan, necə şərəfsiz insandır. Onların üzünü görəndə hətta meyitlərini belə gülləliyirdik biz.
İlk ermeni de görəndə bir güllə yox, bir neçə güllə vurmuşdum ki, yəni qisasımı heç olmasa o cür çıxan. Çünki mən qulağı kəsmişdim, qulağı kəsib cibimə qoymuşdum. Öldürdüm ermənin qulağını kəsdim, atdım cibimə. Gecə saat 3-4 idi, o qulağı əlimə atdım ki, cibimdə nəsə götürüm, qulağı çıxdı. Və biraz, necə deyim, belə... Ürküdüm, atdım o yerə. Dedim, şov da, yəni, neyinirəm ki, o qulağı cibimə. Ona görə o barədə istəmədən danışım ki, yəni, biraz... Müalicələrim Semaşqada, birinci Papanik Hospitalında olmuşam. Papanik Hospitalından məzuniyyətə bıraxdılar məni və bir müddətdən sonra dedilər ki, Semaşq xəstəxanasına yerləşdirin, bir nömrəli xəstəxanaya. Ondan sonra, bir müddətdir orada qalandan sonra da Bakıda Buzovnada rehabilitasiyada yatmışam. Bir neçə xəstəxanada yatmağa yatmışam, prosta hələ ki, müalicə almağım davam edir. Yəni, yenə də deyə bilər ki, müalicə almalısan, çünki mən də yenə deyirəm, təkrarsız çıxmasın, dirsəkdə də deyənə qəlpə. Mənə əslində həkimlər deyir ki, bəzi həkimlər deyir ki, cərrahiyyə əməliyyat lazımdır qolumun açması üçün. Və bəzi həkimlər deyir ki, yox, rehabilitasiya lazımdır və rehabilitasiyada açıla bilər. Yəni, toka verirlər, mənə üçün bu zonada mənə qolumu toka verirlər, sonra, nə bilim, yağla masaj edirlər, düzəlsin, amma o düzəlmir. Çünki bir açılmayan bir qolu hə toka verirsən, o nətər açıla bilər, əksinə daha da ağır verir. Düz deyin, həkim məndən yaxşı bilir, yəqin ki, həkim bilir neyini. Prosta mən istəyirəm ki, tezliklə qolum düzəlsin, çünki 7-8 aydır ki, mənə qolum açılmır və mən pis təsir edir ki, mən 7-8 aydır işləmirəm, əvvəl işləyirdim, özümü dolandırdım. Mən 7-8 aydır işləmirəm, dövlət də mənə pensiya kəsməyib hələ. Veteranlıq almamışam, qrup almamışam. Mən neynə dolanmalıyam 7-8 aydır? Heç olmasa müalicə alım, düzəlsin qolum, gedim işləyim, özümü dolandırım. 8 ay içində irəliləyiş olub. Məsələn, bu qolumda bunlar qatlanırdı, bu heç tərpənmirdi. Mən qorxurdum ki, bu qalmaq belə də qalacaq. Məsələn, bu ucu tərpənir, yaxşı da işləyir. Məsələn, deyirsəydi, məsələn, əvvəl heç tərpədə bilmirdim, gəzə bilmirdim. Bütün gün uzanmalı vəziyyətdə qalırdım. Qorxurdum ki, dirsəyimi tərpədərəm, təzən sınar. Hə, indi ən azından gəzirəm, yeriyirəm, ağrılar məsələn azalıb. Əvvəl evə hər gün skoru çağırırdım ağrıya görə, skoru gəlib ağrı kəsici vırırdı. Hər gün skoru gəlirdi evimizə. Amma son aralar məsələn bir, iki ay, üç aydır ki, skoru da çağırmıram, ağrılar kəsilib, ağrı olmur. Amma rentgen deyiblə baxıblar ki, qol biraz əyri bitib, qol dirsəkdir deyənə, əyri bitdiyinə görə də açılmır. Yəni, mən istəyirəm ki, sırf həkim, sırf həkimlər baxsın. Yəni, məsələn, mənə xəstəxanada yatıstırırlar 10 gün, 15 gün, yalandan yatıstırırlar, sistem vırdılar, nə bilim, yalandan iynə vırdılar. Onlarla ağır kəsici ilə bu qol müalicə almaz. Mənə sırf müalicə lazımdır ki, qolum açılsın. Çətinliklərim əsas odur ki, məsələn, mən kəllə beyin travması aldığıma görə, həm də partlayış nəticəsində bu qulağım, sol qulağım eşitmir, qulağın pərdəsi cırılıb. Və buradan sizə bağışlayın, irin axır, çirk axır. Bir də görsünüz, 2 gün dayanır və bir də görsünüz, tez-tez irin, çirk axır. İnsan hətta bəzən qorxur ki, bəlkə mənim beynim axır. Çünki çox gəlir. Bir də görsünüz, 2 gün, 3 gün dayanır, bir də görsünüz, dayanmadan hər gün axır. Məsələn, keçən fəxə xəstəxanaya gedəndə axmırdı. Ondan qabağıma bir dəfə gedəndə axırdı. Və mən poliklinikaya xəstəxana, burada da var, evimizin yanında poliklinika var. Orada da getmişəm. Mənə iynə dərman yazıblar, o iynə dərmanların qiyməti 100 manata yaxın eləyir. Və mən onları hansı pulla alım, atamın pensiyasına dolanıram hal-hazırda. Atam da 210 manat, 220 manat pensiya alır. Yəni, o ilə mən 100 manat iynə dərmana verim, yoxsa o 200 manatla dolanaq. Məsələn, mən istəyərdim ki, həmin o iynə dərmanı dövlət mənə pulsuz versin. Ən azından aparım bu kağızı, qazilik kağızlarımı verəndə apteka, aptek mənə pul yox, dərmana versin. Sonra, məsələn, qolumla bağlı məsələn, problemlər odur ki, məsələn, necə deyim, ağrı olur və ya nə bilim, xəstəxanalara gedib gəlirəm. Pensiya alsam, bilərəm ki, öz pulumla gedib gəlim xəstəxana. Amma mən belə də xəstəxanaya gedirəm, avtobusa minə bilmirəm ki, avtobusa kimsə dirsəyimə dəyər, insanı bilmədən dəyidir. Onsa avtobuslar boş deyil ki, hamısı doludur. Daha da ağrı olar. Ona görə taksilərlə gedib gəlirəm. Taksilərlə hər dəfə də 3 gündən bir, 5 gündən bir xəstəxanaya gedib gələndə əlbəttə ki, məbləğ pul gedir. Dost xidmətinə demişəm, Yaşad fondu yalandan valla televizyə göstərir Yaşad fondu. Mən Yaşad fondunu bəlkə prezidentə də məktub yazacam bu yaxınlarda. Mən Yaşad fonduna deyirəm ki, mən qaziyəm, yaralanmışam, mənə köməklik lazımdır. Daha ən azından müalicəm eləyin, ən azından qulağımın çirkini, irini təmizləyin.
Yəni xəstəxana yatırım. Yaşant fondu mənə dediyi şey oldu ki, sən qrup almamsan hələ biz sənə köməklik eləyə bilmərik. Mən qrup almayam, bəlkə mən heç qrup verilməyəcək mənə və ya bəlkə bir ildən sonra qrup veriləcək. Mən indi oturub gözləməliyəm ki, Yaşat fondu haçan mənə qrup verəcək və Yaşat fondu haçan mənə köməklik eləyəcək. Ən azından Temizlə prezident qərar verdi ki, bu qazilərə Yaşat fondu ayırıram və Yaşat fondu baxmalıdır. Yaşat fondu da mənə haçan zəng vururam, ya gözlədir məni, ya da gözləyəndən sonra deyir ki, qrup al ondan sonra köməklik eləyəcək sənə. Sonra dost xidmətinə də müraciət eləmişik. Sonra icra Bakı işə, yox, rayon üzrə icraya da demişək ki, ən azından gəlib maraqlansın, baxsın. Yəni yalandan gəlib baxıb çıxıb gedə bilər. Amma baxmaqla deyil də, ən azından icra da bir köməklik eləməlidir. Rayon üzrə prezident qərar verib ki, hər rayon üzrə icranın böyükləri gəlib baxmalıdır. Xəzər rayonu üzrə neçə dənə qazi var ki, bu gəlib çatdıra bilmir, bir dəfə gəlib mənə bir kömək eləmir. Yəni ən azından bir hansısa bir dərmanı alardı. Ən azından hansısa bir iynəmi alardı. Sosial müdafiə fondu ancaq deyib ki, gözləyin, hə, ancaq deyib ki, gözləyin və biz sizə xəbərdarlıq edəcəyik. Nə bilim, deyil hər şeydir. Qazi sayı çoxdur deyənə sizə növbə çatmayıb. Yəni 11 min dənə qazi var. Mənə deyir, 11 min dənə qazi var, növbə bizi gözləyir. Mən 11 il onda oturum gözləyim ki, indi haçansa mənim növbəm çatacaq. Yəni bunun çox olması mənim problemim deyil. Nə də ki, mən oturub neçə il gözləməliyəm ki? Ən azından heç olmasa qrup verməsə belə, heç olmasa gəlib bir evimlə maraqlanar, bir evimə baxar, ən azından iynə dərmanıma köməkliyi eləyər. Yüz neçə manat iynə dərman yazıb, heç olmasa iynə dərmanımı pulsuz mənə verirsin həmin o Sosial Müdafiə Nazirliyi. Nə, heç olmasa, nə bilim, qolumu müalicələsinlər, əvvəlki vəziyyətini də gətirə bilməsə, heç olmasa qolum tam açılsın, mən gedim hansısa bir dövlət yerində işləyim və ya başqa bir özəl yerdə işləyim, çörək pulumu qazanım, asanın pensiyası ilə yox, öz çörək pulumu qazanım. Müharibədən qabaq fəhləliyə məşğul olmuşam, özəl bir yerdə fəhləliyə işləyirdim, aya 455 manat maaş qazanım, ailəmi dolandırdım, yəni anamı, atamı mən dolandırdım. Müharibədən gəlmişəm. Və hal-hazırda pensiya, atamın pensiyasına dolanıram. Yəni, heç olmasa, indi də bundan sonra da fəhləliyinlə məşğul ola bilirəm, yox. Çünki qolum, dirsəyim haçansa, onsuz həkimlər deyir ki, tam düzəlməyəcək. Və düzəlsə də əvvəlki kimi fəhləliyinlə məşğul ola bilmərəm. Əvvəlki kimi ola bilmədiyimə görə də yüngül bir yerdə işləyib, ən azından heç olmasa 200-300 manat da olsa qazanaram və ailəni dolandıraram. Çünki bundan sonra ağır bir iş görə bilmərəm. Və ağır bir iş görməyim bir yana, heç bundan sonra inanmıram ki, qolum əvvəlki kimi olacaq. Hərbi qospada həkimə deyirəm ki, xanım, mənə bəs necə olacaq da, qulağımın iyinçi çaxır, bu qolum açılmır. Siz də elə mənə, bir ara mənə vəbşə məzuniyyət verirlər, mən əskərəm, mən məzuniyyət verir. Mən deyirəm ki, xanım, mənə müalicə eləmək lazım deyil, mənə boş-boş evə göndərmək lazım deyil. Get yaxşı olacaq, evə get yaxşı olacaq, gələrsən. Həkimə deyirəm ki, mənə atam cərrah, anam mesestra deyir ki, mən evdə müalicə alım, mən evdə kim müalicə eləsin? Yəni, sən mənə müalicə eləməsin, sən də eləmirsən. Həkimlə biraz spordaşandan sonra həkim mənim üstümə hərbi polis çağırır ki, hərbi polis gəlsin, güya mənə çıxartsın çölə. Mən hərbi polisə dedim ki, mən qardaşım, mən öz haqqımı istəyirəm. Mən haqqımı istəyirəm ki, mənim qolumun ya müalicə eləsin, ya qulağımdan irin çirik gəlir, qulağımın pərdəsi cırılıb, kəllə beyin travması aldığıma görə. O qulağımın müalicə eləsinlər, ən azından irin çirik dayandırılsın, iynə dərmanı versinlər mənə. Yanından deyir ki, bəs şeydir. Hərbi polis də qayıtdı ki, bəs gözdə yaxşı olacaq. Onunla da biraz sporlaşandan sonra post patrul gəlir. Post patrul da mənə tərəfimi saxlayır ki, bu qardaş haqqını tələb eləyir. Yəni bu qazi nəsə istəmir həkimdən, pul istəmir, həkimdən dərman istəmir. Həkimə deyir ki, mənim post patrul mənə yanıma gələndə, post patrul maşını gəlindi. Gördülər ki, buralar, bütün bura irin çirk axmışdı. Bütün qulağımın pərdəsi cırıldığına görə irin çirk axır. Post patrul deyir ki, qardaş nə olub? Deyirəm ki, mənim qulağımdan irin çirk axır. Bu qolum açılmır. Həkim mənə yalanla məzuniyyət kağızı verir. Həkim mənə yalanla deyir ki, get evdə müalicə al. Evdə mənə kim müalicə eləməlidir? Post patrul da əməkdaşı da polis əməkdaşı dedi ki, bu qardaş haqqını tələb eləyir. Yəni bu başqa bir şey istəmir. Bu deyir ki, yəni mənə yatıstırın burada, mənə müalicə eləyin. Yəni ən azından qulağımın irin çirkini dayandırın. Ən azından qolunu müalicə eləyin, açın qolunu, reabilitasiya eləyin və ya nə bilim. Mən əsas istəyirəm ki, Yaşat fondu yalandan dillə televizyonda Yaşat fondu Türkiyəyə göndərir. Mən əsas istəyirəm ki, mənə Türkiyəyə göndərsin. Çünki ən azından Türkiyədə güclü müalicə alım da orada. Yaşat fondu müalicə eləyirəm ki, mənə Türkiyəyə göndərin deyir qrup alandan sonra.
Mən qrup bəlkə heç almayacam. Onda mənə Türkiyə göndərməyəcək, mən də ömürlük qalım belə qalacaq. Ən azından mən istəyərdim, şikayətim o idi ki, mənə göndərsinlər Türkiyəyə. Türkiyədə müalicəmi alım ki, mənə qolum açılsın. Müdafiə Nazirliyi istəyərdim və Əmək Sosial Müdafiə Nazirliyini istəyərdim. Ən azından gəlsinlər, baxsınlar ki, görsünlər ki, bir qazi var və baxımsız. Mən 8 aydı, 7 aydı döyüş bitib. 8 aydı, 7 aydı mən qalmışam. Belə nə qolum açılır, nə qulağımdan irin çirik dayanır. Kağızlarda da var, kəllə beyin travması almışam, qulağım eşitmir. Qulağımın eşitməsi bir yana, irin çirikini axır. Heç olmasa nasıl bir qurum, nə bilim, Əmək və Sosial Müdafiə Nazirliyi ilə gəlsin və ya Müdafiə Nazirliyi ilə gəlsin, heç olmasa icradan gəlsin, baxsınlar ki, yəni, bir qazinin istədiyi nədir? Mənim istədiyim əsas o idi ki, qulağımın irin çirikinə görə dərman, iynə, müalicə, bir də qolumun açılması. Qaydandan sonra, xəstəxanadan evə göndəriləndən sonra ən çox uzanlıq şəkildə qalırdım. Nə olsun ki, ayağımda yara yoxdur, amma gəzə bilmirdim. Çünki gəzdikcə qolum tərpənirdi. Mən qolumu hal-hazırda bir az da olsa ağrı dayanım. Amma əvvəl təzə-təzə, artısa dekabr, yanvar ayında mənim qolum elə ağrıyırdı ki, mən qolumu bir damcı, adi bu qolumu belə tərpədəndə ağrıyırdı. Mənə anam atam mənə yeməyi qaşıqla, suyu mənə belə, yəni özləri içizdiriblər, nəlbəki ilə özləri içizdirib. Mən bir stəkanı, indi-indi mən əlimdə stəkan tutub su içə bilərəm. Mən bir ara əlimdə heç stəkan tuta bilmirəm. Mənim şəkillərim də var. Qolumun ikisi də bir ara gipsdə idi. Evə göndərmişdə, qolumun ikisi də gipsdə idi. Qolumun bu tez açıldı, qolumun gipsini açdılar və stəkan götürəndə ağırlıq gəlirdi mənə. Evdə müalicə alırdım. Həm də evdə müalicə alsam da, yəni necə mənəcə gəzmirdim. Bütün gün uzanlı şəkildə qalırdım. Əsəb gərginliyi olub. Yəni siz 6 ildir mən 6 ildir döyüş bitmişdi mənim üçün. Amma bu döyüşlərdən üşə səs-küyü zad, üşə həm kəllə beyin travması aldığıma görə əsəblərim pozulub. Həm də ki üşə bir az səs-küyü olan kimi adi televizyon bir səsi üşə səs mənə təsir edir. Çünki əsəblərim də pozulub. Yəni epikrizmdə də yazılıb ki, kəllə beyin travması aldığına görə əsəblər yerində deyil. Amma bununla bağlı, nə bilim, bir də görsünüz, özümün rahat, belə psixoloji deyək çox da yox, amma ən azından ehtiyac var. Çünki bir insan istəyir ki, bir ən azından bilsin ki, bu əsəblər yerində olmayanda dərmanla, iynə ilə yox, nə iləsə sakit olmalıdır. Buna psixoloq deməlidir mənə ki, yəni necə sakitləşməlisən. Düzdür, evdə də deyilər ki, biraz əsəbləvi yerində sakit ol. Mən də öz-özümə əsəbləşmirəm. Gedirəm həzin xəstəxanaya, həkim get evdə müalicə al deyəndə, əlbəttə ki, normal insan da heç əsəbi yerində olan bir insan da o sözü eşidəndə əsəbləşər ki, mən evdə necə müalicə alım. Amma bununla bağlı, yəni konkret, necə deyim, çox əsəbi oluram ki, onsuz da əsəblərim yerindədir, plus da həkim mənə adi, normal olmayan bir söz deyir ki, get evdə müalicə al, daha da əsəbləşirəm. Qazi yoldaşlarımdan da gələn var, sonra Şuvalanda uşaqlar, yəni qazi yoldaşlarım var, döyüş yoldaşlarım var orada. Onlar da, ən çox hələ onlar gəlib gedirlər yanımda. Bir şey olan kimi onlar soruşlar, yanılır, səhətin necədir. Mən üçün apreldə ad günüm oldu, onlar gəldilər yanıma. Yəni qazi yoldaşlarım, əsgər yoldaşım, yəni onlar gəlib deyir mənə. Yəni onlarla ən çox danışıram. Bir də görsün otururuz, döyüş barəsində danışırıq. Bəs kimləri itirdik, necə oldu döyüş, özümüz aramızda söhbət edirik belə. Amma belə yuxarılardan, yəni qurumlardan gələn olmasa da ən azından əsgər yoldaşlarım, qazi yoldaşlarım sahib axtarır.